Zeytun bağları yağı, təbiətimizin sovqatı. Zeytunun iki növü var, yaşıl və qara. Kalsiumla zəngin olan qidalardandır. Eyni zamanda tərkibində bol miqdarda A, D, E və K vitamini var. Mütəxəssislər deyirlər ki, gün ərzində yeyilən 5 zeytun orqanizmin dəmir tələbatının 55%-ni ödəyir. Kosmetika və əzacılıq sahəsində də geniş istifadə edilən zeytun sarılıqdan tutmuş xərçəngin bəzi növlərinə dək bir çox xəstəliklərin yaranma riskini önləyir. Zeytun ağacları 2000 il yaşaya bilir. Təkcə meyvəsi yox, qabıqları və yarpaqları da olduqca faydalı olan zeytun ağacının folklorda mifə çevrilməsinin səbəbi budur. Bu videoda sizə gündə 6 zeytun yeməyin faydasından danışacağım. Ölkəmizdə də yetişən zeytun haqqında məlumatınız nə qədərdir? Bildiklərinizi rəylərdə yaza bilərsiniz. Eyni zamanda videomuzu like edin ki, faydalı videolarda YouTube trendinə çevrilsin. İndi isə keçək videomuza. Gün ərzində 6 zeytun yesəniz, orqanizmdə nə baş verər? 1. Həzmi asanlaşdırır. Zeytunun tərkibindəki E vitamini və yağ bağırsaqların daha məhsuldar işlənməsini təmin edir. Mütəmadi olaraq zeytun yiyən insanların bağırsaq xərçənginə tutulma riski aşağı düşür. Zeytundakı liflər yeyilən bütün yeməklərin asan və rahat həzm olunmasına kömək edir. Yəni zeytun yeyin və bağırsaq problemlərinə əlvida deyin. 2. Zeytun iltihabdan qaynaqlanan oksidativ stresin azalmasına kömək edir. Beynimizdəki həyatı əhəmiyyətli kiçik toxunmaları və hüceyrələri qoruyur. Bildiyimiz kimi E vitamini insanın dərin idrakının ən yaxın dostudur. Tərkibindəki E vitamini sayəsində zeytun insanın aydın düşüncəsinin, məntiqi zəkasının inkişafına da müsbət təsir edir. Zeytun pərizlərinin Alzheimer riskini aşağı saldığı artıq elmi cəhətdən sübut olunub. 3. Qan əmələ gəlmə prosesində aktivdir. Qan azlığı zamanı zeytun tövsiyə edilən ilk 10 qidadan biridir. Tərkibindəki yüksək miqdarda dəmir sayəsində anemiyanın qarşısını alır. Xolesterolu nizamlayan zeytun damar tıxanıqlığı kimi bir çox qan xəstəliklərinin əmələ gəlməsini önləyir. Həmçinin özü qan yaradır. 4. Ürək sağlamlığını qoruyur. Sərbəst radikallar orqanizmin sevmədiyi, yəni orqanizmə müxtəlif yönlərdən zərər vuran maddələrdir. Sərbəst radikallar artdıqca qan damarları zərər çəkir. Onlar təmiz qanı lazımi miqdarda paylaya bilmirlər. Daha çox qara zeytunda olan antioksidantlar sərbəst radikalların qandan xaric olunmasına səbəb olur. Beləliklə, ürəyə sağlam qan daşınır. Dolayısıyla, ürək sağlam qalır. Zeytunda yağın miqdarı da yüksəkdir. Amma bu yağ ürəyə zərər verməyən, əksinə, xolesterolu nizamlayan yağlardandır. 5. Xərçənglə mübarizədə ən yaxın köməkçidir. Zeytun daha çox Aralıq dənizi hövzəsində populyardır. Elmi araşdırmalar zamanı məlum olub ki, xərçəng xəstəliyinə ən az yoluxanlar məhz burada, Aralıq dənizi hövzəsində yaşayanlardır. Zeytunun tərkibindəki kimyavi birləşmələr müxtəlif xərçəng növlərinin müalicəsində istifadə edilir. Hətta xərçəng əmələ gəlmə riskini böyük nisbətdə azaldır. Ümumiyyətlə, zeytunun tərkibi antikanserogen sayılır. 6. Göz sağlamlığını qoruyur. Bir stəkan zeytun orqanizmin gündəlik A vitamini ehtiyacını qarşılayır. A vitaminin görmə orqanları üçün əhəmiyyətini isə məncə artıq bilirsiniz. Qida rasionuna bolca zeytun daxil eləmək gecə görməni də yaxşılaşdırır. 7. Mədə ağrılarına qarşı ən təsirli vasitələrdəndir. Mədə problemləri yaşayanlar üçün mütəxəssislərin ən çox tövsiyə etdiyi qida zeytundur. Zeytun mədədəki ağrıları azaldır, mədənin iş prosesini sürətləndirir. Eyni zamanda mədədə hər hansı bir xəstəliyin yaranmasına mane olur.
8. İştahı azaldaraq arıqlamağa kömək eləyir. Hər dəfə yeməkdən qabaq 5 dənə zeytun yesəniz iştahınız azalar. Zeytunun tərkibindəki doymamış yağlar beyində toxluq hissi yaradır. Beləcə orqanizm doyduğunu hiss eləyir və siz də qədərindən artıq yemək yemirsiniz. Artıq çəkidən xilas olmaq istəyənlər bu üsulu ürək rahatlığı ilə sınaqdan çıxara bilərlər. 9. Zeytun dəri və saç sağlamlığını da qoruyur. Zeytunun tərkibindəki hidratlar antioksidantlarla zəngindir. Üstəlik zeytundakı E vitamini dərinin sağlamlığına xidmət edir. Beləcə zeytun yeyənlər dəri xərçəngindən hər gün biraz uzaqlaşırlar. Eyni zamanda zeytun dərinin yumşaq və təravətli olmasını təmin edir. Hər gün bir dəfə üzünüzə təmiz zeytun yağı sürtün və 15 dəqiqə gözləyin. Bir həftəyə nəticəni özünüz görəcəksiniz. Daha bir xüsusiyyəti isə dərini ultrabənövşəyi şualara qarşı qorumasıdır. 10. Orqanizmin inkişafına dəstək olur. A, D, E və K vitaminləri ilə zəngin olan zeytun uşaqların böyümə prosesində önəmlidir. Əzələləri və sümükləri gücləndirir. Eyni zamanda təkcə fiziki deyil, zehni inkişafa da müsbət təsir göstərir. Çünki zeytunun tərkibində bolluca omega yağ turşuları var. Sinir sisteminin sağlamlığı üçün də omega yağ turşuları vacibdir. Belə əziz dostlar, daha bir videomuzun sonuna gəldik. Əgər bu cür maarifləndirici videoların daha çox izlənilməsini istəyirsinizsə, o zaman videomuzu bəyənməyi, paylaşmağı və şərh yazmağı unutmayın.